Balababanın bir qardaşı var, deyirlər çox zəhmli adamdır. Bakı şəhərində tikilən, tikilməkdə olan, tikiləcək bütün yaşayış və qeyri-yaşayış binalarının elektrik təchizatının təmin edilməsi məqsədi ilə quraşdırılmalı olan yarımstansiyaların 80-85%-nin sifarişlərini həyata keçirir. Yəni, iş adamları özləri belə işlərinin aparılmasına həvəslənsələr, çox gec-gələ düşərlər, çoxlu sənədlər toplamalı olarlar. Ancaq sifarişi Rızaevin qardaşına versən, 2-3 gün ərzində bütün sənədləşmə işlərini həll etməklə yanaşı, uyğun texniki şərti də alıb təhvil verəcəklər. Digər bir qardaşı isə deyilənə görə çox sakit və başaşağı adamdır, santral mağazalar şəbəkəsini idarə edir. İdarə edir deyəndə deyilənə görə müdürdür, amma müdürlüyünü hələ də hiss eləyən olmayıb. İndi isə Balababa Rızaevin Altay Həsənov üçün yaratdığı cənnət haqqında məlumat vermək istərdim. Bu cənnəti Dübəndi bağlarında dəniz kənarında yaradıb Balababa Rızaev Altay Həsənov üçün. Dübəndi bağlarında yerləşən bu bağ evi Altay Həsənova məxsusdur. Bağın özəl çimərliyi, yaxta və katerləri qəbul etmək üçün kiçik limanı, futbol meydançası və ayrıca parkı da var. Şəkildən də gördüyünüz kimi, cızılmış sərhədlərdən kənarda olan bağlarda belə yaşıllıqlar yoxdur. Bağda bir neçə tikili, yaşayış və yardımçı binalar, açıq və qapalı hovuzlar var. Bağın ərazisi də nə az, nə azacıq, düz 10 hektardır. Görəsən, bu qədər bağları alıb birləşdirmək üçün Balababa Rızaev büdcədən çırpışdırdığı pullardan buraya nə qədər xərcləyib? Çox sadə bir hesablamayla, əgər bir sot torpağın ən aşağı qiyməti ilə 5000 manata götürsək, təkcə torpağa 5 milyon manat xərcləndiyini görərik. Hələ burada park salınması üçün əkilən ağaclar, tikilmiş binalar və s. Hesablama artıq çətinləşdi. Bir də Qala Pirallahı avtomobil yolundan məxsusən bu bağa təxminən 1,2 kilometr uzunluğunda çəkilmiş müasir, ilin bütün fəslini işıqlanmayla təmin edilmiş asfalt yolu da nəzərə alsaq, deyəsən, çox çətin olur qiymətləndirmək. Bu şəkildə gördüyünüz cızıqlanmış ərazi isə dövlət başçısı İlham Əliyevin Şüvəlan bağlarında yerləşən rezidensiyasıdır. Bağ evidir, nə bilim, iqamətgahıdır, necə istəsəz elə də adlandıraq. Amma ərazisi vur tut 4 hektardır. Bəli, 4 hektar heç Altay Həsənovun bağının yarısı qədər də deyil. Ona görə dəfələrlə vurğuluyuram ki, dövlət Port Baku Towers-dən idarə olunur. Bu boyda bağı olanın, deyirsiz, sözü də keçərli olmasınmı? Özü də bağının ölçüsünə uyğun olaraq 2,5 dəfə artıq keçər və keçir də. Bu da sizin prezidentinizin iqtisadiyyat, vitse-prezidentinizin islahat, onların özləri üçün düzəltdikləri siyasət xadimlərinin ictimai fikir əjdahalarının yumşaq və pozitiv söhbətləri üçün bir tapşırma olsun.